Təhsil müəssisələrində şagirdlərin təkcə saç düzümü deyil, həm də digər davranış qaydaları qanunvericiliyə şagirdlərin davranış qaydasına uyğun tənzimlənir. Lakin indi danışacağımız müəllim saçı səliqəsiz formada olan məktəblini döyərək saçını qırxıbdı. Hadisə Sumqayıt şəhər Tofiq İsmayılov adına orta məktəbdə baş verib. Bu dəfə müəllim şagird arasında xoşa gəlməz hadisə oxumaq üstündə deyil. Şagirdin saçının səliqəsiz olması ilə bağlı baş verib. Sumqayıt şəhər Tofiq İsmayılov adına 29 saylı məktəbin fizika müəllimi 9-cu sinif şagirdini döyərək onun saçını qırxıb. Bütün olanlarsa şagirdlərin gözləri qarşısında baş verib. Fizika müəllimi də tutub qırxıbdı. Mənim sinif yoldaşımın əmisi oğlu da videoya çəkibdi. Nə vaxt olub? Sıraya gün 9-da oxuyur. Adı nədir? Adım bilmirəm. Hansı müəllimə qırxıb? Fizika müəllimi də amma bilmirəm hansı müəllimi. 9-cu sinif şagirdinin döyülərək saçının kəsilməsi ilə bağlı faktı bu məktəbdə oxuyan şagirdlər də təsdiq etdilər. Ancaq məktəb rəhbərliyi təhsil ocağının qapısını üzümüzə asmadığı üçün nə saçı kəsilən şagirdi, nə də hadisəni törədən müəllimlə görüşə bildi. Əldə etdiyimiz məlumata görə saçının uzun olması ilə bağlı həmin şagirdə elə hadisəni törədən müəllim tərəfindən dəfələrlə xəbərdarlıq da edilmiş. Şagirdin saçının qırxılması ilə bağlı həmin müəllim məktəb rəhbərliyinə dərhal məlumat verib. Direktorsa tədbir görmək əvəzinə hadisəni örtbasdır etməyə çalışıb. Ancaq görüntülər sosial şəbəkələrdə yayıldıqdan sonra müəllim və direktorun başqa çarəsi qalmayıb. Onlar Abşeron-Xızı regional təhsil idarəsinə çağırılıb. Bəli, belə bir hadisə qeydə alınıb. Sadəcə olaraq müəllimin şagirdə olan müəyyən təzyiqi ilə bağlı hal-hazırda fakt araşdırılır. Hadisədən sonra müəllimin izahatı alınıb. Yəni yekun nəticədən sonra isə hər halda müvafiq tədbirlər görüləcək. Bəs təhsildə yeni tətbiq edilən şagirdlərin davranış qaydasına uyğun olaraq müəllim şagirdi cəzalandıra bilərmi? Təbii ki, ona xəbərdarlıq olunmalıdır və ya da valideyni məktəbə dəvət olunmalı, onunla profilaktik söhbət aparılmalı. Övladında olan bu kimi çatışmayan hansı ki, yəni davranış qaydalarına bağlı olan tərəfi nəzərdə tuturuq. Bunu izah etməli və aradan qaldırılmasını çalışmalıdır. İstər müəllim, istər sinif rəhbəri və yaxud da məktəb rəhbərliyi tərəfindən. Birbaşa hər hansı bir müəllimə ixtiyar verilmir ki, şagird bu halı gördüyü də, daha doğrusu şagirddə, onu qarşı şiddət göstərsin, ona zorakılıq tətbiq etsin. Şagirdə fiziki təzyiq göstərilməsi ilə bağlı artıq müəllim ərazi üzrə polis bölməsinə dəvət edilib. Araşdırmaların sonunda məsələyə hüquqi qiymət veriləcək. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space Xəbər.